Şəkimizin ən qədim məhəllələrindən biri olan Yuxarı Baş məhəlləsindəyik. Yuxarı Baş qoruq ərazisində. Elə qədim Şəkimiz, bax gördüyünüz, bu Yuxarı Baş hissəsindən və bir də Qala məhəllədən ibarət olub. 19-cu əsrin əvvəllərində ipəkçiliyin inkişafı ilə əlaqədar, ticarətin, müxtəlif sənət növlərinin inkişafı ilə əlaqədar şəhərimiz biraz da böyümüş, Qışlaq və Şəkinin hal-hazırda mərkəzi hesab olunan Heydər Əliyev prospektinə qədər uzanıb indiki Şəki vəziyyətinə gəlib çatmışdır. Şəhərimiz nə qədər böyüsə də, nə qədər inkişaf etsə də, bax bu qədim yurt yerləri, bu qədim məhəllələr bizim üçün həmişə doğma olmuş, əziz olmuş. Hər məhəlləsində, hər dalanında tariximizin sirli, sehirli sorağını yaşadan, babalarımızın əksədasını yaşadan, bax bu məhəllələr dünyanın ən gözəl, ən qədim yaşayış məskənlərindən biri kimi tanınmışdır. Gördüyünüz bu küçə yuxarı başla qala məhəlləni birləşdirdiyindən qala yolu deyərdilər. Həmin bu qala yolunun bələcə, fəş döşənmiş küçədən ibarət olması ancaq bizim yuxarı baş qoruq ərazisi üçün çox böyük tarixi əhəmiyyəti var. Bəlkə də elə məhəllə sakinlərinin dediyi kimi, bu qala yolunun, bu küçələrin altında vaxtı ilə ilk müstəqil xanlığın qorunmasında mühüm əhəmiyyəti olan yeraltı tunellər, yeraltı keçidlər olmuşdur ki, bunlar gedib Qoxmuq qalasına, Gələrsən Gölərsən qalasına, Mallı dəriyə gedib çıxan yeraltı yollar olmuşdur ki, bu da şəhərin mühafizəsində mühüm rol oynamışdır. Bax gördüyünüz bu qala yolunun qurtaracağı yuxarı başın məhəllələrinin başlanğıcıdır. Bizdən sol tərəfdə İmam Əfəndilər məhəlləsi, axar-baxarlı, gözəl meyvə bağları olan dünyanın hər yerində Şəki alması kimi bizim poeziyamızda, bizim klasik irsimizdə tanınan meyvəli bağları olan dərə bağçalar, ondan yuxarıda ən gözəl, mənzərəli bir məhəllə olan Çatqal məhəlləsi. Bizdən sağda isə Səhləb doqqazı, qurqurlar, kök yolu və s. belə sirli, soraqlı məhəllələrimiz var ki, bugün onlar məhəllə adları ilə, ünvanları ilə yenə də öz keçmişini, öz tarixini qoruyub saxlamışdır. Bu məhəllələrin, bu dalanların, bu döngələrin hər birində yüzlərlə alimlər, onlarla akademiklər yetişmişdir. Sonrakı dövrlərdə məhəllənin sakinləri sənətkarlara axı Sovet dövründə icazə vermirdilər. Sənətkarlığın tənəzzülü ilə əlaqədar olaraq çoxsu bu məhəllə sakinlərinin elm dalınca, inkişaf yolu ilə Bakıya köçmüş, məskunlaşmışlar. Amma yurdun ayaqları yoxdur, yurd heç yerə getmədi, babalarımızın əksədasını yaşadan bu məkanlar yenə Şəkimizin tarixi bir hissəsi kimi yuxarı baş qoruq ərazisi kimi qorunub, saxlanılır. Bugün biz Şəkimizin qədim yurt yerlərindən biri olan Başlı Ayski kəndindəyik. Ellərimizi, obalarımızı gəzdikcə görürük ki, ta qədimlərdən bu yurdları, bu yuvaları sevən, yurda bağlı çoxlu görkəmli şəxsiyyətlər olub. Yəni bu torpaq, bu yurd ölkəmizə çoxlu görkəmli şəxsiyyətlər bəxş edib. Bunlardan biri də Əhməd Salmanoğlu Yusiflidir. Əhməd Salmanoğlu Yusifli 1926-cı ildə Şəkinin Başlı Ayski kəndində anadan olub. Orta məktəbi 1942-ci ildə bitirib, yeniyetməliyi müharibə devrinə düşüb. 42-ci ildə orta məktəbi bitirdikdən sonra elə özü oxuduğu məktəbdə müəllim çatışmadığına görə, həm də məktəbi əla qiymətlərlə bitirdiyinə görə müəllim kimi çalışır. Ancaq 17 yaşı bitər-bitməz öz xahişi ilə könüllü cəbhəyə yollanır. Mazdoqdan Praqya qədər şərəfli bir döyüş yolu seçir. 6 ildən sonra doğma kəndinə, Başlı Ayski kəndinə qayıdır. 2 illik müəllimlər institutunu
bitirdikdən sonra çalışdığı, əvvəllər müharibəyə qədər çalışdığı baş layiqli məktəbində müəllim kimi fəaliyyətini davam elətdirir. Bir müddət Şəkinin Kiçik Dəhnə kəndində məktəb direktoru işləyir və işləyə-işləyə ali təhsilini Bakı Pedagoji Məktəbin Rus dili üzrə mütəxəssis kimi yetişir, Rus dili müəllimi kimi çalışır, bir müddət Aşağı Göynük kəndində icra nümayəndəsi kimi və ömrünün sonuna kimi öz kəndində doğulduğu, böyüdüyü, canından artıq sevdiyi baş layiqli kəndində çalışır. Bəli, İkinci Dünya Müharibəsi qurtardı. Əhməd Salmanoğlu Yusifli öz doğduğu, böyüdüyü baş layiqli kəndinə döndü. Ancaq o dövrün iqtisadiyyatı, o dövrün kəndin vəziyyəti çox ağır idi. Müharibə çoxlu izlər buraxmışdı. Bütün bunlar Əhməd müəllimi düşündürürdü. Əhməd müəllim öz kəndinin iqtisadiyyatı üçün, öz kəndinin inkişafı üçün, axı müharibədən dönməyənlərin evlatları, çoxlu atasız evlatlar əmələ gəlmişdi. Bütün elinə, obasına ata oldu bu evlatların atası, həm müəllimi oldu. Ən böyük arzusu isə Əhməd Yusiflinin. Müharibədən dönməyən, onunla birlikdə məktəbdə oxumuş, onunla birlikdə məktəbdə müəllim kimi çalışmış bu kəndin cavan yeniyetmələri var idi ki, müharibədən qayıtmamışdılar. Əhməd müəllimin ən böyük arzusu onların xatirəsinə, bax gördüyünüz bu abidəni, xatirə abidəsini ucaltmaq idi. Müharibədən dönməyənlərin və müharibədən qayıdıb dünyasını baş layiqli kəndində dəyişmiş layiqli sakinlərinin xatirəsinə ucaldılmış bu abidə. Onun şəxsi təşəbbüsü, onun maddi vəsaiti və əl əməyi, hər bir ağacı öz əli ilə, əkməyi ilə, hər bir ağacın qayğısına qalıb, bax, gözəl bir abidəni müasir dövrə çatdırmışdır. Ömrünün 70 ilini müəllimlik peşəsinə həsr etmiş Əhməd müəllim yetişdirdiyi şagirdləri, dərs dediyi şagirdləri həmişə istərdi ki, vətənpərvər kimi yetişdirsin. Özü vətənpərvər olduğu kimi, yurdunu, yuvasını sevdiyi kimi, yüzlərlə onun yetişdirmələri də vətənə, yurda bağlı evlatlar olmuşdur. Çox istəyirdi ki, müstəqilliyimizi görsün. Əhməd müəllimin çox böyük arzusu idi, müstəqilliyimizi gördü. Həm də sevinirdi Azərbaycanın müstəqilliyi ilə, həmişə fəxr edirdi. Ancaq müstəqillik bütün respublikamıza olduğu kimi baş layiqli kəndində də öz şəhidləri ilə əmələ gəldi. 9 nəfər kənd gənci müstəqillik illərində Qarabağ müharibəsində şəhid oldu. Kəndin axsaqqalı Əhməd müəllimin təşəbbüsü və rəhbərliyi ilə şəhidlərin xatirəsinə bax gördüyünüz bu abidə ucaldıldı. Kocaman pedagog, ziyalı, ömrünün 70 ildən çoxunu, bax, gördüyünüz bu məktəbdə şərəfli müəllimlik peşəsinə həsr etmiş Əhməd Yusifli 2013-cü ildə 87 yaşında dünyasını dəyişmişdir. Cəyirli toponimi etnotoponimdir. Yəni, türk etnosların birinin adının daşıyıcısıdır ki, Respublikamızın bir çox rayonlarında vaxtı ilə bu tayfanın nümayəndələri məskunlaşıblar. Qobustanda da eyni adlı kənd, Bərdədə də, Yevlaxda da, Şamaxıda da, Göyçayda da. Bax, gördüyünüz bu Cəyirli kəndi vaxtı ilə Cənubi Azərbaycanın Cəhirli kəndindən bir qrup tayfaların məskunlaşması nəticəsində yaranmış. Sonrakı dövrlərdə Şəki xanlığının tərkibində olmuş, Ərəş mahalından kökənlərin hesabına kənd məskunlaşması
artmış, böyümüş, indiki vəziyyətə gəlib çatmışdır. Bura gələn şəxslərin, burada məskunlaşma səbəblərinin əsas məqsədi burada o mənada olub ki, burada gələn sahələr olub geniş, ona görə də bunlar gəlib burada məqsədləşən mal-qara saxlamağa, yaşamağa, çünki niyə? Bu ərazidə bölgə sahəsində olanlar çox insanın qıtlığı olub. Ona görə də bu orada yaşayan şəxslərin yeri kütlə olmadığına görə bu Ərəş mahalından gələn şəxslərin fiziki işindən qəbul eləməyə bunlara məhsus olub. Niyə? Çünki niyə? Burada olan təsərrüfatı saxlamaq, becərmək yerli əhalinin o gücü çatmayıb. Ona görə o şəxslərin bura gəlib məskunlaşıb, həm də orada olan şəxslərlə bunların arasında olan qohumluq əlaqəsi üzülməyib, kənd get-gedə də iriləşib, daha da genişlənib, böyük bir mövqe olub, o adını da qoyurlar Cəyirli kəndini. Amma Cəyirli kəndinin əsli nə qalmış oldu, burada Cəyirli əsli olmuyor. Qıraqdan gələn məxsuslar şəxslər olub, onlar da buradan gəlmə məxsusları da olub o kəndlərin. Burada məxsuslaşma, qohumlama, kəndlə olan Ərəş mahallarını bir-birinə birləşdirmək, genişləndirmək, daha da qohumluğu, əqrəbəni böyük mövqedə tutmaq. Niyə? Ona görə Ərəş mahalı ilə Şəki mahalının arasında böyük bir mövqe var. Niyə? Buranın havası, iqlimi olduqca çox mülayim, həm də insan üçün, yaşayış üçün çox sərfəli olub, təmiz havası olub. Ona görə də burada olan xalqların yaşama ömrünün müddəti uzun müddətdə olub. Burada olan şəxslərin əksəriyyəti ən aşağısı 100, 110, 120 yaşa qədər yaşamağa məhsus olub. Niyə? Buranın iqlimi o qədər insan üçün sərfəli olduğu üçün də yaşayış üçün də çox sərfəli olub. Onun da məqsədi o yerdə olub ki, burada olan məhsulların əksəriyyəti hamısı yerli məhsul olub. Qıraqdan gəlmə məhsul olmayıb bu kənd. Ərəş mahalı ilə Şəki mahalının arasında xanlıq devrində də hətta oranın xanlığı ilə buranın xanlığının arasında səmimiyyət, sədaqət birləşmək üçün də bu xalqı birləşdirmək üçün bir məqsəd olmalı idi. Nə? Xalq birləşməsə xanlıq bəyliyi də orada gedə bilməzdi. Bəyli xanlıq işləyən yerdə də işçi qüvvəsi də lazım idi. Ona görə bu xanlar bəylərinin Şəki xanlığı ilə arasında olan söhbət mənbə bir-biri ilə dostluq, sədaqət mənliyi də elə həmin xalqların birliyindən əlaqədar olaraq birləşir. Kərəm İskəndəroğlu 1937-ci ilin dekabrın 1-də Şəki rayonunun kiçik dənə kəndində doğmuşam. Atam və anam hər ikisi qalxoçu olublar. Atam sabahsız olsa da 30 il kiçik dənə kəndində tütün mütəxəssisi, tütün müdürü olubdur. Anam isə sıravi qalxoçu olubdur. Biz evdə 8 uşaq olmuşuq. 4 bacı, 4 qardaş. Ən balacası mənəm. Mən məktəbdə, orta məktəbdə oxuduqdan sonra 1964-cü ildə Şəki Pedagoji Məktəbinə daxil oldum və oranı fəxrlənmə ilə qutarandan sonra AP-nin Tarix Fakültəsinə daxil oldum. 1970-ci ildə həmin fakültəni qutardıqdan sonra Taxılçılı Savxozunda
məktəb vardı. Həmən məktəbdə işləməyə başladım. Sonradan isə kilo düşdüyəndən sonra kəndə gəldim. 1976-cı ildə direktorluğa başlayıb, 92-ci ilə qədər məktəbin direktoru oldum. İşlədiyim müddətdə məktəbdə 1500 nəfər şagird vardı, 90 nəfər də müəllim. İşlədiyim müddətdə fəxri fərman almışam, ondan sonra rayonun, sonra təhsil nazirliyinin fəxri fərmanını almışam və indi təqaüddüyəm. Qarayeva Mirvari Qara qızı Şəkinin və Cəyirli sakinlərinin yaxşı tanığıdır. Hörmətlə yad etdiyi bir nəslin nümayəndəsidir. Təkcə Cəyirlidə yox, qonşu kəndlərdə də adı böyük ehtiramla çəkilən Qara kişinin qızıdır. Yoxsullara, imkansızlara arxa olan, dayaq duran el ağsaqqalının insanpərvərliyi ailənin hər bir üzvü kimi ona da sirayət etmiş. Atasının müqəddəs duyğularını yaşadır. Evdə qayğıkeş ana, məktəbdə şagirdlərinin sevimli müəllimi, həm də kənd sakinlərinin etimadını qazanmış rəhbərdir. Mən Qarayeva Mirvari Qara qızı, 1966-cı ildə Şəki rayonunun Cəyirli kəndində anadan olmuşam. Uşaqlığım, gəncliyim bu kənddə keçmişdir. Sonra isə 1984-cü ildə keçmiş Lenin adına Pedagoji Universitetin Filologiya fakültəsində daxil olmuş, 88-ci ildə həmin universiteti bitirmişim. 88-ci ildən bu günə kimi Cəyirli və Qozbulaq kətlərində müəllim kimi fəaliyyətə başlamışam. 2003-cü ildə məni Qozbulaq kənd məntəqə sədri seçmişdir. 36 saylı məntəqə sədri kimi fəaliyyətə başlamışam. 2014-cü ildə isə bu vəzifəyə və işlədiyim müddətdə məni bələdiyyəyə namizədliyimi irəli sürmüşdür. 2015-ci ildən, yanvar ayı 28-dən Bələdiyyə üzvlərinin çox sayılı səs verməsi nəticəsində Cəyirli Bələdiyyəsində sədr seçilmişəm. Abbasov Cəfər Sadıq Əlamdaroğlunun adını fəxrlə çəkmək olar ki, SSRİ dövründə Azərbaycanı Rusiyada təmsil edən ilk jurnalistlərimizdən biri olmuşdur. Onun kiçik qardaşı Abbasov Qələndər Əlamdaroğlu isə hal-hazırda Yevlax rayonunda hakim kimi fəaliyyət göstərir. Kəndimizdə polkovnik kimi xalqı, sərhədlərimizi qoruyan, dövlətimizin keşiyində duran gənclərimiz də vardır. Onlardan Qarayev Elçin Əloğlunu, Qarayev Elman Əloğlunun adını fəxrlə çəkmək olar. Bizim səhiyyəmizin keşiyində duran kənd evlatlarımızdan biri olan Hüseynov Tariyel Mirzəlioğlunun da adını fəxrlə çəkə bilərik ki, bu gənclərimiz bizim kəndimizin adını Azərbaycanda, nəinki Azərbaycanda, hətta bütün keçmiş MDV məkanında ucaqlara, yüksəklərə qaldırmışlar. Biz bütün kənd sakinləri, ziyalılarımızla, gələcəyimizin qurucuları olan evlatlarımızla fəxr edirik. Şəkimizin ən ucqar kəndlərindən biri olan Qədim Türk yurdu Biləcik kəndindəyik. Akademik, alim Əbdüləzzəl Dəmirkizadənin də qeyd etdiyi kimi, Türk tayfalarının, Türk dövlətlərinin, Türk etnoslarının ən çox tarixin yaddaşında yaşatdığı məkan məhz Şəkidir ki, burada bütün tarixlər boyu bütün imperiyaların, bütün Türk dövlətlərinin tanınmış şəxsiyyətlərinin adını yaşadan Türk toponimləri hələ bu gündə yaşamaqdadır. Məhz Türk tarixində, Türk dövlətçilik tarixində mühüm əhəmiyyət olan bir toponim də var, Biləcik. Bugün biz həmin toponimi ta qədim tarixin qatlarından indiyə qədər yaşadan Biləcik.
kəndindəyik. Göynük tayfasının kökü, qaynağı gedib İskit türkcəsinə qədər çıxır. Elə Şəkinin özündə də bu kənd bir neçə tirələrə, məhəllələrə, elə obaya bölünüb. Baş Göynük, Biləcik, Baş Üz, Baş Laiski, Aşağı Laiski, Baş Şabalıd, Aşağı Şabalıd. Baş Qafqaz sıra dağlarında Göynük, Qonuq dağı, Qanıq çayı və s. coğrafi məkanlar da bu tayfanın adı ilə bağlıdır. Göynük tayfalarının bir qolu cənuba tərəf baş alıb, Qazax Göyçə ətrafından ayrılaraq Külfa rayonunun göynüyündə yurt salıb. Oradan da Anadoluya keçib, neçə-neçə cənnət məkanlarda məskunlaşıb. Hal-hazırda Türkiyədə ən böyük obalardan hesab olunan Göynük, Göyüncək, İnçə, Biləci və s. kəndlər, şəhərlər var. Həmin şəhərlərdən biri də 700-dən artıq yaşı olan Biləcik şəhəridir. Biləcik kəndi Şəki rayonunun axırıncı ucqar kəndidir, qaxına həmsərhədir. Biləcik çox qədim tarixə malikdir. Deyilənə görə əvvəllər buralarda, biraz bizim dayandığımız yerdən yuxarıda binələr şəklində əhali yaşamışdı. Elə binə sözündən də Biləcik söz əmələ gəlmişdir. Biləcik böyük dövlətçiliyə, tarixə malik olan bir ərazidir. Bunu qədimdən qalma abidələr də bunu ispat eləyir. Bizim yaşadığımız ərazidən təxminən bir 3 kilometr ərazidə Biləcikdə Torpaqqala adlı bir ərazi olmuşdu. Hal-hazırda Torpaqqala bələdiyyələrin bölgüsünə əlaqədar o ərazidə müəyyən təsərrüfat işləri aparıldığına görə o ərazi demək olar ki, itib batmışdır. Biləcik ərazisində qədim məscidlər, tarixi abidələr, dediyim kimi Torpaqqala və başqa şeylər abidələr olmuşdur. Biləcik eyni zamanda mərhələ-mərhələ xarici işğalçılara qarşı mübarizədə də Biləcik əhalisi öz gücünü göstərmiş, dövlətçilik ənənələrini qoruyub saxlamışdır. Belə ki, 1734-cü ildə Nadir Şaha qarşı mübarizədə Göynük Biləcik mahalı çox fəallıq göstərmiş və Nadir Şah Biləcikdə demək olar ki, məğlub olmuş, Şəkiyə çəkilmiş və Şəkidə də gələrsən, görərsən qalası ətrafına gedən mübarizədə Nadir Şah məğlub olmuşdur. Hörmətli tamaşaçılar, bu gün biz Şəkimizin ən qədim tarixi yurt yerlərindən biri olan Kiçik Dəhnə kəndindəyik. Kiçik Dəhnə kəndi təkcə Şəkimizdə yox, Respublikamızda tanınmış ziyalıları ilə, görkəmli şəxsiyyətləri ilə, xeyriyyəçiləri ilə Respublikamızda tanınmış ən gözəl kəndlərdən biridir. Biz Kiçik Dəhnə sözünü yalnız toponim açıqlanmasında su ayrıcı yox, bu kəndin qədim məhəllələri, yurt yerləri, tarixi məkanları ilə istədik ki, bu sujetimizdə siz tamaşaçılara nəsə çalışaq ki, deyək. Nə dərəcədə nail olduq bilmirəm, ancaq bugün Kiçik Dəhnə kəndindən danışacağıq. Kiçik Dəhnə adı kiçik olsa da böyük bir kənddir. Yüz illər boyunca burada yaşayıb yaradan, artıb çoxalan və bir-birini əvəzləyən nəsillərin öz torpağına, öz ailələrinə, öz nəsil köklərinə bağlı olması onların kəndin hüdudlarından kənara çıxmasına, daha geniş cəmiyyətin fəal üzvlərinə çevrilməsinə heç zaman mane olmayıb. İndi də Dəhnədə doğulub,
boyabaşa çatmış insanların nəinki Azərbaycanın müxtəlif bölgələrində, hətta dünyanın bir çox ölkələrində yaşaması və çalışması da heç kimi təəccübləndirmir. Və bəlkə də artıq elə bir ailə yoxdur ki, onun digər bölgələrdə və ya bəzi xarici ölkələrdə yaşayan üzvləri olmasın. Bizim kəndimiz Şəki rayonunda iki tənə kəndə ən böyük kəndlərdən biridir. Əhalisi 10 min nəfərdən çoxdur. Bu kəndin adı ona görə dəhnə adlanır ki, kəndin yuxarı tərəfindən su gəlir, iki yerə ayrılır su. Biri böyük su axarı olan yer, bir də kiçik su axarı olan yer. Bizim tərəfə su az gəldiyi üçün, suyun axarı az olduğu üçün buna kiçik dəhnə deyirlər. Obrusu kəndi isə böyük su axarı olan kəndə böyük dəhnə deyirlər. Ümumiyyətlə kəndimiz haqqında çox danışmaq olar. Mən deyərdim ki, Respublikada ən varlı, ən yüksək səviyyəli mədəniyyətə malik olan kəndlərdən biridir. Bu kəndin əhalisi çox zəhmət çəkir. Vaxtilə tütünçülüklə, baramaçılıqla, ondan sonra tütünçülük, baramaçılıq və başqa kənd təsərrüfatı, çətikçilik, bostançılıqlarla məşğul olublar. Onda kəndin baş tərəfindən əməlli başlı su gəlirdi, indi daha su olmadığı üçün kənddə bu təsərrüfat sahələri ləv olmuşdur. Kəndin ümumiyyətlə, kəndin müəyyən adamları axtarıb tapmaq üçün adlarla geri tapasan. Misal üçün, bizim, mən yaşadığım bu küçənin, bu rayon adı Qaraçılar Doqqazıdır. Bundan başqa var Hacı Abdullah uşağı, ondan sonra Haysəlim uşağı, ondan sonra Nağıllı, ondan sonra Aşağı Baş. Belə çoxlu adlarla belə bir kəndin adı var ki, yoxsa bu 10 min əhali harada yaşadığını dürüst demək mümkün deyil.